Salam, bizim bugünkü mövzumuz informasiyanın xassələridir. Və biz bu mövzu üzərindən informasiyanın əsas xassələrini öyrənəcəyik: tamlıq, etibarlılıq, obyektivlik, aktuallıq və anlaşılıqlıq xassələrinin hər biri haqqında ətraflı məlumat ed əldə edəcəyik və bu xassələri misal və nümunələrlə izahlarını edəcəyik. Gəlin ilk növbədə olaraq informasiyanın əsas xassələri haqqında ümumi bir məlumat əldə edək. Burada da qeyd edildiyi kimi, alınan və ya verilən informasiyanın faydalı olması üçün o müəyyən şərtlərə ötməlidir. Başqa sözlə desək, informasiya müəyyən xassələrə malik olmalıdır. Biz əvvəlki dərsimizdə də qeyd etdiyimiz kimi, ətraf aləmdən informasiya ala bilirik və aldığımız informasiyanı ötürə bilirik. Və bizim aldığımız və ya ötürdüyümüz informasiyanın faydalı olması üçün o müəyyən şərtlərə ötməlidir. Yəni informasiya müəyyən xassələrə malik olmalıdır. Əslində informasiyanın bir çox müxtəlif xassələrini sadalaya bilərik. Hər bir elm sahəsi özü üçün vacib hesab etdiyi xassələrə diqqət yetirir. İnformatika elmi üçün isə informasiyanın 5 əsas xassəsi var ki, bunlar tamlıq, etibarlılıq, obyektivlik, aktuallıq və anlaşıqlılıq xassələridir. Bəs tamlıq nə deməkdir? İnformasiya ilk növbədə tam olmalıdır. Çünki yarımçıq informasiya əsasında qərar qəbul etmək çətin olur. Bir çox hallarda isə arzuolunmaz nəticələrə səbəb ola bilər. Məsələn, xəstəni müayinə edən həkim. Həkim xəstə haqqında, daha doğrusu xəstənin xəstəliyi haqqında nə qədər çox informasiya əldə etsə, o, daha düzgün xəstəni müalicə edə bilər. Bəs buradan belə bir sual ortaya çıxır ki, informasiya nə zaman tam hesab edilir? İnformasiyanın tamlığı obyekt və ya hadisə haqqında toplanmış informasiyanın miqdarı ilə müəyyən olunur. İnformasiya qoyulmuş məqsədə çatmaq üçün yetərlidirsə, tam hesab edilir. Yəni biz əgər informasiya alırıqsa və aldığımız informasiya bizə məqsədə çatmaq üçün yetərlidirsə, bu informasiya bizim üçün tam hesab edilə bilər. Bəzi mənbələrdə isə informasiyanın artıqlıq xassəsi də seçilir. Amma əslində informasiyanın artıqlıq xassəsi yoxdur. Artıqlıq informasiyanın tamlıq xassəsinin bir xarakteristikasıdır. Məsələn, burada qeyd edildiyi kimi, əgər qoyulan məqsədə çatmaq üçün informasiyanın yalnız müəyyən bir hissəsi kifayət edirsə, onda bu informasiyada artıqlıq var. Yəni əgər biz informasiya almışıq və aldığımız informasiya çox həddindən artıq böyük bir informasiyadır və onun müəyyən bir hissəsi bizə kifayət edir ki, məqsədə çataq. Deməli bu informasiyada artıqlıq var. Gəlin indi tamlıq xassəsini misallarla izah edək. Məsələn, burada belə bir cümlə yazılıb: "Sabah gəlirəm, məni hava limanında qarşıla." Bu informasiyanı biz tam saya bilmərik, çünki burada gəlmə vaxtı, hansı rəislə gəlməyi qeyd edilməyib. Əgər biz informasiyanı "Sabah İstanbul-Bakı axşam rəisi ilə gəlirəm" cümləsinə çevirsək, bu cümlə artıq bizim üçün tam informasiya sayıla bilər. Eyni zamanda hər bir fən üzrə məktəb dəstliklərində olan informasiya da tam ola bilməz. Çünki dəstliklərdə elmin əsasları öyrədilir, reallığın müxtəlif sahələri haqqında ümumi təsəvvür yaradılır. Amma şagirdi maraqlandıran mövzu ilə bağlı tam informasiya əldə etmək istəyirsə, bu zaman ona məktəb dəstliyi kifayət etməyəcək. Həmin şagird müxtəlif məlumat mənbələrindən istifadə etməklə informasiyanı tam edə bilər. Bəs etibarlılıq xassəsi nədir? Etibarlılıq xassəsi çox vaxt dəqiqliklə də deyilir. E, əgər informasiya bilərəkdən yaxud da bilmədən təhrif oluna bilər ki, bilir ki, bu zaman informasiya tam dəqiq olmur. Təhrif, yəni dəyişmək, əvəz etmək. Yəni biz əgər bilərəkdən və yox da bilmədən informasiyanı təhrif ediriksə, bu zaman əldə etdiyimiz informasiya bizim üçün tam dəqiq olmur. Informasiyanın dəqiqliyi, etibarlığı onun təhrif olunmamasıdır. Yəni təhrif olunmayan informasiya etibarlı, dəqiq sayıla bilər. Bəs bu təhrif olunma nə deməkdir? Təhrif olunma, yəni dəyişmək, əvəz etmək mənasını verir. Yəni, tutaq ki, biz əgər e, informasiya əldə etmişik və əldə etdiyimiz informasiyada hər hansı bir cümlənin yerini dəyişərək kiməsə ötürürük və yaxud da ki, e, Əldə etdiyimiz informasiyanı elə dəyişirik ki, informasiyanın mənası orijinalından fərqlənir. Elə izah edirik ki, həmin informasiya sahibinin dediyinə uyğun gəlmir. Yəni o informasiyanın sahibi necə deyibsə, ona uyğun gəlmir. Bu informasiyanın təhrif olunması deməkdir. Və təhrif olunan informasiya etibarlı, dəqiq informasiya sayıla bilməz. Bəs informasiyanın təhrif olunmasının səbəbi nədir? Əslində bir çox səbəbləri var. Hər şeydən öncə təhrif istifadə olunan informasiya metodlarının mükəmməl olmaması ilə bağlıdır. Məsələn, cismin çəkisini, ölçülərini biz tam dəqiq ölçə bilmirik. Yəni bu mümkün deyil. Ölçmə xətaları həmişə olur. Adicə riyazət kimi tədqiq elmində belə qeyri-dəqiq misallara rast gələ bilərik. Bundan əlavə, məsələn, səs yazma qurulusunu göstərə bilərik ki, səs yazma qurulusu musiqi alətinin və ya müğənninin səsinin dəqiiq verə bilməz. Çünki verilənlərin yazılması və ya səsləndirilməsi zamanı hər hansı da bir səs, yəni gürültü olur. Yəni bizim əldə etdiyimiz informasiya, yəni həmişə dəqiq olmaya bilər. Və dəqiqlik yəni olmaya bilər və bu da informasiyanın təhrif olunmasına səbəb ola bilər və təhrib olunmuş informasiyada etibarlı sayılmaya bilər. Ona görə də biz informasiyanın etibarlı olması üçün alınan informasiyanı mümkün qədər çox insanın fikri ilə əldə etməliyik. Müxtəlif mənbələrdən alınan informasiyalar üst, -üst, üst üstə düşdükdə, onu he etibarlı hesab etmək olar. Yəni ki, bir informasiyanı bir şəxsdən yox, bir neçə şəxsdən, bir neçə mənbədən əldə ediriksə və əldə etdiyimiz həmin informasiyada informasiya üst üstə düşürsə, deməli biz bu informasiyanı etibarlı saya bilərik. Məsələn, indi internet ən populyar in informasiya mənbəyinə çevrilib. Bu da əlbəttə ki, təbiiidir, çünki kitabxanaya getmədən, saatlarla müxtəlif kitabları, jurnalları vərəqləmədən biz internetdən mövzu üzərindən daha tez məlumat əldə edə bilərik bəs yenə belə bir sual ortaya çıxır ki, internetdən əldə etdiyimiz informasiyanı etibarlı hesab edə bilərikmi? Əslində düzdür, internetdən əldə etdiyimiz bütün informasiyaları etibarlı saymaq olmaz. Çünki hazırda saytların əksəriyyətində istifadəçilər öz məqalələrini yerləşdirir, öz fikirlərini bildirir. Bu fikirlərin elmi əsası yoxdursa, onları biz ancaq subyektiv fikir kimi yanaşa bilərik. Yəni tam etibarlı saya bilmərik. Bəs informasianın etibarlılığını yoxlamaq üçün nə etməliyik? Həmin əldə etdiyimiz informasionu müxtəlif mənbələrdən, məsələn, ensiklopediyadan, kitablardan, elmi məqalələrdən, yəni burdan həmin informasiya haqqında əlavə məlumat toplamalıyıq. Və eyni zamanda topladığımız, əldə etdiyimiz informasionu bir neçə saytdan baxaraq dəqiqləşdirməliyik ki, Əgər eynidirsə, əvvəlki slaytta da qeyd etdiyim kimi, üst üste düşürsə məlumat, deməli bu məlumat bizim üçün etibarlı sayılа bilər. Məsələn, gəlin belə bir nümunəyə baxaq. Dolma Azərbaycan mətbəxinin yeməyidir biz bunu etibarlı informasiya saya bilərik. Nə üçün? Çünki UNESCO 2017-ci ildə Azərbaycan dolmasının qeyri-maddi mədəni irs kimi qəbul edilməsi barədə qərar qəbul etmişdir. Yəni bu rəsmi bir məlumatdır. Ona görə biz bu məlumatı etibarlı informasiya saya bilərik. Amma mobil telefonlar masaüstü kompüterlərdən bəhə olur. Bu informasiyanı etibarlı saya bilmərik, çünki Ola bilər ki, massaüstü kompüterlərdən ucuz olsun hansısa bir mobil telefonun qiyməti. Ona görə bu informasiya bizim üçün etibarlı sayılabilməz. Bəs obyektivlik xassəsi nədir? İstənilən informasiya haqqında bütün insanların fikri eyni olmur. Yəni elə bir informasiya ola bilər ki, mən həmin informasiyaya başqa fikir bildirim, digər şəxs başqa bir fikir bildirirsin. Əgər informasiya alındığı mənbənin xassələrindən aslı deyilsə, o obyektiv hesab olunur. Başqa sözlə necə deyə bilərik? Hər kəsin öz subyektiv fikri olur. Kiminsə şəxsi fikrindən, alınma üsulundan aslı olmayan informasiya obyektiv sayıla bilər. Yəni bir vaxt ki, mənim öz şəxsi bir fikrimdir. Mən hər hansı bir informasiya bildirirəm. Bu subyektiv informasiya sayılır. Obyektiv isə o deməkdir ki, bu kiminsə şəxsi fikrindən aslı olmayan informasiyadır. Məsələn, idman yarışlarında hər hansı bir hakimin idmançılara verdiyi qiymət subyektiv informasiya sayılır. Çünki bir şəxsin, yəni bir hakimin şəxsi fikridir. Ona görə də obyektivliyi təmin etmək üçün bir sıra idman növlərində qiyməti bir hakim yox, bir neçə hakimin bir qədası verir. Ancaq bu halda o demək deyil ki, həmin informasiyanı tam obyektiv saya bilərik. Tam ıı, obyektiv informasiya məsələn nəyə sayılmaq olar? Tarixin sınağından keçmiş, elmi təcrübələrlə sübut olunmuş informasiyanı obyektiv hesab etmək olar. Məsələn, fiziki təcrübələr göstərir ki, Newton qanunları ətalətli hesabama sistemlərində istənilən vaxta doğrudur. Yəni bunu təcrübə göstərir. Təcrübəni aparanın kimliyindən asılı olmayaraq bu informasiyanı obyektiv hesab edə bilərik. Yəni artıq təcrübələrlə sübut olunmuş informasiya obyektiv sayılır. Bəs insanların obyektiv məlumatlara niyə bu qədər ehtiyacı var? Bu həm təhsil sahəsi ilə bağlıdır, yəni obyektiv məlumatlar bizə daha çox təhsil sahəsində, həm də idarəetmə sahəsində lazımdır. Əgər obyektivlik yoxdursa, bilikləri elmi hesab etmək olmaz və eyni zamanda idarəetmədə effektiv olmayacaq. Subyektiv informasiya qiymətləndirmə elementi daşıyır, yəni mənim bir insanın şəxsi fikridir. Kiminsə haqqında şəxsi bir fikrimi bildirirəm. Müsbət bir rəy bildirə bilərəm və yaxud da mənfi bir rəy bildirə bilərəm. Bu subyektiv informasiyadır. Obyektiv informasiya isə sadəcə olaraq real dünyada olan faktları çatdırır. Yəni faktlar artıq obyektiv informasiya sayılır. Məsələn, gələn burdakı nümunəyə fikir verək. Bizim bölgədə olan dağlar ən hündür dağlardır. Bu bir şəxsi nisbi yanaşması olduğundan biz bunu subyektiv bir fikir sayırıq. Əgər biz bu ıı, cümləni başqa bir cümlə ilə əvəz etsək, Yer kürəsindən dəniz səviyyəsindən ən yüksək zirvə Everestin hündürlüyü 8848 metr təşkil edir. Artıq bu cümlə, bu informasiya bizim üçün obyektiv sayılır, çünki faktlara əsaslanaraq qeyd edilmiş bir cümlədir. Və yaxud da hava isitdir. Bu subyektiv bir fikirdir. Kimin üçün isə bu gün hava isti ola bilər, kimin üçün isə isti sayılmaya bilər. Əgər biz desək ki, havanın temperaturu Selsi ilə 25 dərəcədir, yəni hava proqnozunda deyirlərsə bunu, deməli bu obyektiv informasiya sayıla bilər. Bəs aktuallıq xassəsi nədir? İnformasiyanın aktuallığı onun cari zaman anına uyğunluq dərəcəsini ifadə edir. Cari zaman, yəni indiki zaman bu günümüzdə olan zaman anına uyğunluğu ifadə edir. Başqa sözlə desək, əgər informasiya cari zamanda insanlar üçün faydalı sayılırsa, yəni bu günümüzdə bizim üçün faydalı sayılırsa, o aktual hesab edilə bilər. Yəni bu informasiya bu gün üçün mənə lazımlıdırsa, o informasiyanı mən özüm üçün aktual hesab edə bilərəm. Amma aktuallıq insana görə dəyişə bilər. Yəni kimin üçün aktual olan informasiya kimin üçün aktual olmaya da bilər. Əslində informasiya köhnəyə bilər. Məsələn, dünən üçün olan hava proqnozu bu gün üçün aktual olmur. Eləcə də bu gün aktual olmayan informasiya sabah aktualılıq qazana bilər. Məsələn, bir çox böyük elmi ideyalar. Misal göstərə bilərik Charles Babbage-in analitik maşın üzərindəki ideyası. Bu onun bu ideyası zaman əsini 100 il qabaqlayırdı və dövrün texnologiya imkanları belə bir maşını düzəltməyə imkan vermirdi. O gün üçün həmin informasiya hənin analitik maşın aktual değildi, amma 100 illər sonra öz aktuallığını ortaya çıxartdı. Yəni bir sıra böyük ideyalar öz dəmanəsini qabaqlayır. Yalnız üstündən 10 illər, 100 illiklər öttükdən sonra insanların diqqətini çəkir və aktuallaşır. Məsələn, burada nümunədə qeyd etdiyim kimi, Noyabr ayının 12-sində ağçı aşırımında qatı duman olacaq. Bu məlumat, bu aktual məlumat. Kiməsə görə aktual ola bilər, amma kiməsə görə aktual olmaya bilər. Məsələn, Ağsu aşırımından Noyabr ayının 12-sində keçən avtomobil və sürücüləri, yəni piyadalar üçün aktualdır. Amma digər insanlar üçün aktual sayılmaya bilər. Ona görə qeyd etdim ki, aktuallıq xassəsi insana görə də dəyişə bilər. Və ya hoxud da ola bilər ki, İllər əvvəl olan hər hansı bir informasiya zaman keçsə belə öz aktuallığını qoruyub saxlaya bilər. Məsələn, burada qeyd etdiyim kimi, "Nə ilə məli göz görür rəqəmim kəsər, mən günəşi göydə dana bilmirəm." Mirzə Ələkbər Sabirin satiraları bu günümüzdə belə aktuallığını qoruyub saxlamışdır. Tək Mirzə Ələkbər yox, bir çox yazıçıların, bir çox şairlərin şeirləri, yazıçıların əsərləri illər əsrlər keçsə də öz aktuallığını qoruyub saxlayır. Bəs anlaşıqlılıq xassəsi nədir? Əslində aktuallıq xassəsi kimi anlaşıqlıq xassəsi də insana görə dəyişə bilər. Məsələn, mənim üçün anlaşılan olan informasiya kimin üçün isə anlaşılan olmayə bilər. Anlaşıqlılıq xassəsi informasiya nəzərdə tutulan şəxsin başa düşdüyü şəkildə verilməsi deməkdir. Başqa sözlə anlaşılan olmasıdır. Məsələn, kiçik yaşlı məktəblər üçün Kitab Dədə Qorqud dastanı sadə cümlələrlə, şəkillərlə zənginləşdirilmiş formada verilməlidir ki, həmin məktəbli bunu anla anlaya bilsin. Amma mütəxəssis üçün orijinal mətn lazımdır. Yəni mütəxəssis artıq Kitab Dədə Qorqudun orijinal mətnini belə anlaya biləcək. Yalnız ədəbiyyatla maraqlanan adi insan üçün mətn çağdaş dilə uyğunlaşdırılmalıdır ki, onu anlaya bilsin. Yəni anlaşılıqlıq insana görə dəyişir. Məsələn, götürək not, not yazısı. Musiqi məktəbi şagirdləri üçün not yazısı anlaşılandır. Ancaq ə, ümumiyyətlə musiqidən kənar olan, notları bilməyən şəxs üçün bu anlaşılmaya bilər. Və ya hətta burada qeyd etdiyim kimi ərəb əlifbası ilə yazılmış hər hansı bir söz ərəb əlifbasını bilməyən kimsə üçün anlaşılmayacaq. Ancaq ərəb əlifbasının dilini bilən şəxs üçün isə bu informasiya anlaşılacaq. Deməli biz bu gün informasiyanın xassələri haqqında danışdıq və 5 əsas xassəsini öyrəndik. Əslində informatikanın informatika da informasiyanın xassələri daha çoxdur. Ancaq əsas olan 5dir ki, biz bu 5 xassəni yadda saxlamağımız bizə kifayət edir.